Soft Cotton brendinə məxsus lüks keyfiyyətli yorğan döşək dəstimiz 50% endirimlə 320 manat, cəmi 160 manat qiymətlə sizlərə təklif olunur. Möhtəşəm məhsulumuz 4 parçadan ibarətdir. 2 ədəd yastıq, 1 ədəd döşək və 1 ədəd 2 nəfərlik yorğan. Məhsulumuz 2 yüzlüdür. Bir yüzü tamamilə sətin parçadandır. Digər yüzü isə gördüyünüz kimi tamamilə nəfəs alan bütövlükdə məsaməli parçadandır. Və bu da parçanın tərlətməməyinə, bədənlə təmas etdikdə temperaturu stabil saxlamağına kömək eləyir. Məhsulumuzu 30 dərəcədə ev şəraitində rahatlıqla paltaryum maşınında yuya bilərsiniz. Türkiyə istehsal olan markamız 100% bambu dolğuyladır. Yastığımız tamamilə antibakteriyal, eyni digər parçalarda olduğu kimi bir yüzü tamamilə nəfəs alan məsaməli parçadan, digər yüzü isə tamamilə pambıq sətin parçadan ibarətdir. Məhsulumuz tamamilə antibakteriyaldır və ən əsas xüsusiyyətlərindən biri olan məhsulumuzun üst parça hissəsi zamokla açılır, çıxır və yuyulur. Bundan əlavə olaraq iç astarı rahatlıqla zamokla açılır və iç dolğusunu da istəsəniz görə və yaxud çıxardıb ayrıcalıqda yuya bilərsiniz. Eynən digər parçalarda olduğu kimi yorğanımız xısırıqlı olduğu üçün iç dolğusu heç bir şəkildə deformasiya olmur, topa-topa yığılmır və keyfiyyətini itirmir. Məhsulumuzun ən əsas döşəyi keyfiyyət baxımından ən lüks keyfiyyətli olan döşəklərdəndir. Kənarı sertikalı havalandırması 4 tərəfindən matrası keçmək sayəsində yatacağınız yeri daha rahat edir və yuyulan zaman isinəm qalmır. Məhsulumuz tam şəkildə ortopedikdir, bədən formasını alır və yenidən öz vəziyyətinə qayıdır. Hər iki üzünü 4 mövsümdə də istifadə edə biləcəyiniz, istəsəniz pambıq sətin üzlüklü, istəsəniz digər məsaməli parça üzlüklü hissəsini 4 mövsümdə də dəyişərək istifadə edə bilərsiniz. Məhsulumuzun qalınlığı çox ideal keyfiyyətli, möhtəşəm dolğulu və heç bir şəkildə deformasiyaya uğrayıb yapırıqmayan bir məhsuldur. Məhsulumuzun tək nəfərlik dəsti isə 250 manatdan 120 manat qiymətlə sizlərə təklif olunur. Bu möhtəşəm endirimi qaçırmayın və şəhər daxili çatdırılmamız isə xüsusi olaraq pulsuzdur.